Sülh məramlılar Laçın dəhlizində hərbi təlimlər keçirib. Rusiya kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Rusiya Müdafiə Nazirliyi Azərbaycanın ərazisində yerləşdirilmiş Rusiya sülh məramlı kontingentinin növbəti döyüş təlimləri ilə bağlı məlumat yayıb. Məlumatda deyilir ki, sülh məramlılar şərti düşmənin pilotsuz aviasiyadan istifadə etməklə mümkün pozuntularının qarşısının alınması və Laçın dəhlizi boyu müşahidə postlarında təhlükəsizliyin təmin edilməsi üzrə məşqlər keçiblər. Təlimlər barədə sülh məramlı kontingentin rəsmi nümayəndəsi Vladislav Varabov məlumat verib. Məşğələlərin 6 təlim məntəqəsində keçirildiyi bildirilir. Təlim zamanı hərbi qulluqçular yeni taktiki fəndlər və yerləşmə ərazisindən çıxış zamanı yeni fəaliyyətlər icra ediblər. Bundan əlavə şərti pozucunun blokadaya alınması və təyin olunmuş hüdudlara ərazinin reliefindən istifadə etməklə gizlicə manevr edərək çıxış məşq edilib deyə məlumatda deyilir. Bildirilir ki, indiki təlimlərin xüsusiyyətləri müşahidə postunun məsuliyyət zonasında pilotsuz uçan aparatın aşkar edilməsi vəzifəsinin yerinə yetirilməsi olub. PUA aşkar edilməsi barədə məlumat qapalı rabitə kanalları ilə Rusiya sülh məramlı kontingentinin idarə etmə mərkəzinə ötürülür. Məşğələlər praktiki fəaliyyətlərin icra olunduğu kompleks məşqlərlə tamamlanıb, deyə Varabov bildirib.